Bizə təşəkkür edirəm. Bizə Aftan Dil Məmmədov da qoşulur, hüquq müdafiəçisi. Aftan Dil bəy, sizin bu məsələdə müşahidələriniz, yəni readmissiyadan sonra əslində readmissiya qaydalarına riayət olunmaması, yəni adamların yenidən cəmiyyətə inteqrasiya etməsi, ölkəsində yaşaması üçün şərait yaratmaq şərti gördüyünüz kimi pozulur və saxta ittihamlarla adamlar həbsə atılırlar. Bununla bağlı sizcə nələr edilməlidir? Salam, hər vaxtınız xeyirli olsun Sevinç Hanım, təşəkkür edirəm. Bildiyiniz kimi son vaxtlarda Azərbaycan hakimiyyəti transmilli repressiyalar və sərhədsiz təqibləri sürətləndirib və xaricdə olan ictimai fəalları məhz hakimiyyətə təhlükə kimi görür və təhlükə kimi görünməkdədir. Biz bu istiqamətdə apardığımız araşdırmalar var və müşahidələr var. Bildiyiniz kimi son vaxtlarda Almaniyadan 2019-cu ildə deyə bilərik ki, 232 nəfər Azərbaycan vətəndaşı deportasiya olunub. 2020-ci ildə isə 174 nəfər deportasiya olunub. 2021-ci ildə isə 184 nəfər Azərbaycan vətəndaşı Almaniyadan deportasiya olunub. 2021-ci ildə deportasiya olunanların arasında jurnalist Röya Rəfil də var. Röya Rəfil də deportasiya olunmuşdur. 2021-ci ildə deportasiya olunanlardan 5 nəfəri həbs olunub. Hansı ki, o 5 nəfər ümumiyyətlə Almaniyada, Azərbaycanda siyasi məhbuslara və siyasi məhbuslara dəstək olub, müxtəlif aksiyalarda iştirak ediblər. Orada Azərbaycan, yəni Azərbaycanda yaranmış hüquq pozuntularına etiraz ediblər və öz hüquqlarını istəyiblər. Amma çox təəssüf ki, bunları Almaniya hökumət də risklərini nəzərə almadan deportasiya edib Azərbaycana göndərilmişdi. O iki tərəfli reanimasiya proqramında iki tərəfli razılaşmalar əsasındadır. Reanimasiya proqramı çərçivəsində Azərbaycan Azərbaycanın üzərinə düşən öhdəliyi icra etmir və yəni tərəf olaraq icra etmir və özünə təhlükə olan ictimai siyasi fəalları həbs edərək və işgəncələr verməkdədir. İlk həbs olunanlardan Mütəllim Orucov olmuşdur. Mən məhz bizim yəni olduğum rayondadır Mütəllim Orucov. Quba rayonunda mən apardığım araşdırmada fəallar arasında daha çox işgəncələrə məruz qalan məhz Mütəllim Orucov olmuşdur. Ona qarşı qeyri-insani davranışlar və şiddətli işgəncə üsullarından istifadə edərək onu məcbur etmişdilər ki, ittihamı qəbul etsin. Digər məhbuslara da işgəncələr olmuşdur. Bilirsiniz ki, Azərbaycan hakimiyyət hüquq mühafizə orqanları hər zaman işgəncələri həyata keçirməkdədir. Hətta deyə bilərəm ki, Tofiq Yaqublunun statusuna, yəni müdafiə etdiyinə görə şərh bildirib, həmin şəxsi aparıblar Bakı şəhər polis bölməsində döyüblər ki, sən orada niyə şərh bildirmirsən? Bugün hakimiyyət əməlli başlı müxalif düşərgəyə qarşı bir ayrıseçkilik və bir düşmənçilik yaradır. Maksimum çalışır ki, ifadə azadlığını susdursun. Hazırda isə gedən, yəni Azərbaycan bu deportasiya olunan ailələrin proseslərindən görünür ki, hakimiyyət onlara qarşı irəli sürdüyü ittihamda tam qərəzlidir, qərəzli mövqelər var və onlara qarşı sifarişli, yəni belə qərarlar qəbul edir. Eyni zamanda fikir versin, Rəşad Gürcüstandan da qayıdan olmuşdu, öz könüllü qayıtmışdı, Rəşad Ramazanlı. Müəyyən bir müddətdən sonra ona da həbs ediblər Rəşad Ramazanlının. Yəni bugün onlar sərhədsiz təqiblərə məruz qalan şəxslərdir. Hər ümumiyyətlə ölkəyə qayıdan fəallarımız sərhədsiz təqiblərə məruz qalan fəallar sayılır. Bilirsiniz ki, bugün sual verdiniz ki, nə etmək olar, Yəni nələr təkcə etmək olar. Mən onu deportasiya olunan yox. demək Yəni istəyirəm, təkcə deportasiya olunan yox, hətta öz xoşu ilə qayıdanlar da repressiyaya məruz qalıb. Bəli, bəli, bəli. Öz xoşuyla qayıdanlar hansı ki məcbur vəziyyətdə qalmışdır, öz ölkəsinə, vətəninə qayıtmışdır. Ona da Rəşad Ramazanlıya qarşı da amansız bir işgəncə üsuluna istifadə ediblər. Rəşad Ramazanlı 14 saylı polis bölməsində belə deyək ki, ilk öncə suallar qoyublar. Suallardan sonra ona təkliflər irəli sürülmüşdür. Təkliflərdən sonra işgəncə üsuluna keçiblər. Yəni qəbul etmədiyinə görə işgəncə veriblər. Ona bir neçə ilk öncə suallar veriblər. Məsələn, Gürcüstanda olduğu müddətdə
kitap çap etmişsən, nə bilim Əfqan Muxtarlığından, Avtandil Məmmədovla görüşmüşsən, onlar dövlət əleyhinə çevriliş planlaşdırıblar. Bu haqda nə deyə bilərsiniz? Ondan sonra Orduxan Teymurxan haqqında sual ediblər. Ona ki, o sənə dəstək verib və bu niyə dəstək verib? Sonra Xədicə İsmail haqqında sual ediblər Rəşad Ramazanlıya ki, siz yalandan yəni mübahisə xarakterli yazılar, statuslar paylaşırsınız. Sonra Almaniyada yaşayan yəni blogger Qabil Məmmədov haqqında sual veriblər. Ondan sonra Rəşad Ramazanlıdan tələb ediblər ki, siz gəlin bu izahat yazın ki, bu narkotiki HCP-nin sədri və müavinlərindən almışsınız. Biz sizi rahat sərbəst buraxaq. Rəşad Ramazanlı təbii ki, təklifləri rədd etdikdən sonra onu külli miqdarda narkotik maddələrin dövriyyəsindən ittiham irəli sürmüşdür və işgəncələr də verilmişdir. Amansız işgəncələr verilmişdir. Əlbəttə ki, bu hakimiyyətin bugünkü gündə apardığı siyasi repressiyalardır. Biz bunlar, yəni sual etdiniz ki, az öncə nə etmək olar? Və bu istiqamətdə əlbəttə ki, bir çox məqam məsələlər var. Bunu proqramatik şəkildə çalışmaq lazımdır. Biz də öz növbəmizdə bu kimi prosesləri müşahidə edərək, bütün qeydlər apararaq bacardığımız qədər beynəlxalq təşkilatların diqqətinə çatdırırıq. Amma biz nə qədər, yəni belə deyək ki, sosial media və s. yəni birlik olaraq birləşməliyik, bir-birimizlə paylaşmalıyıq ki, kim hansı işi görməlidir, kim hansı işi görə bilər və bu məsələnin çıxış yollarını müzakirə etməliyik. Teşekkür ederim size minnettarım ve xüsus da jurnalist ve hüquq müdafiəçisinə ki bu meseleleri radarlarda saxlamaq, monitoringi devam etdirmək ve eyni zamanda hem Almanya hem Avropa Birliği institutları o cümleden beynəlxalq təşkilatların da diqqətinə saxlamaq ki Azərbaycan çünkü bu hadiseler gördüğünüz gibi sistematik baş verməkdədir. Bu ara sıra hadiseler değildir. Təsadüf xarakteri daşımır gördüğümüz kimi hansısa bir səfərbər olunmuş kampaniya getməkdədir. Ona görə də doğrudan da ən yaxşı müdafiə bütün bunları ictimailəşdirmək. Təşəkkür edirəm sizə və ümid edirəm ki, bundan sonra da bu hadisələri ictimailəşdirəcəksiniz və ədalətə çatdırılması üçün səylərinizi əsirgəməyəcəksiniz. Sevinç Minnətdaram. Hanım, ben bir əlavəm var. Sevinç Hanım, bir insan hüquqları aktivisti olarak ben bir daha davet edirəm ve diğer dostları ki, maksimum bizim yani həbsdə olan ve represiyalara məruz qalan fəalların müdafiəsinə hər birimiz bir nəfər kimi durmalıyıq.